ermənilərdə olan, girovluğunda olan şəxsləri əslində Ermənistan tərəfindən qeyri-qanuni şəkildə həbs edilmişdilər və elə bəyan da edildi ki, həm Akşın, həm də ki Hüseyin, səhv eləmirəmsə onlar hərbçidirlər və onların digər belə deyək də cinayətlərlə və s. əlaqəsi yoxdur. Öz növbəsində Azərbaycan da öz humanist mövqeyini nümayiş etdirərək həmin şəxsləri Ermənistana təhvil verir, hansılar ki doğrudan da belə deyək də qanunu pozmuşlar və hansılar ki cinayət törətmişdilər. Və bu bir kadınlarda biz baxırıq və görürük ki doğrudan da necə böyük bir hadisədir bu. O ananın gözyaşı, o ananın fəryadı. Bəli, artıq soyuqqanlılığını qoruya bilmir və başa düşüləndir. Bu biz nə deyək, biz göz aydınlığı veririk həmin valideynlərə. Çünki biz gözlərdik ki, onlar gözlərdik, onların içində sona qədər yox idi ki, qaytaracaqlar, bəlkə onlar belə deyək ki, orada öldürüləcəkdir, bəlkə onlar orada həlak ediləcəkdir, bəlkə onlara qarşı hansı işgəncə olacaqdır.